Bizim məişət xidmətdə iki nəfər işləyirdi. Biri saatsaz idi, biri də qadın salonunda işləyirdi. Çox gözəl sənətkarlar idi, insanlarla da yaxşı rəftar edirdilər. Zaqatalanın 70 yaşlı sakini Abid Ramazanov vaxtilə bu rayonda yaşayan polyaklardan danışır. O polyaklardan ki, Azərbaycan ərazisinə, o cümlədən Zaqatalaya 1770-ci illərin əvvəllərindən planlı sürətdə köçürülüb. Respublika dövlətinin bölünməsindən sonra polyaklar ağır vəziyyətə düşüblər. Rusiya qiyamçı polyakların gücünü zəiflətmək məqsədi ilə onları imperiyanın müxtəlif ərazilərinə, o cümlədən Qafqaza sürgün edib. Azadlıq sevər Polşa xalqı öz qəhrəmanı Tadeusz Kościuszkanın başçılığı altında azadlıq mübarizəsinə qalxmış. Amma çox qısa bir zamanda bu azadlıq mübarizəsi məğlub edilmiş və üsyanın iştirakçıları Rusiya imperiyasının ucqarlarına, o cümlədən Qafqaza və Azərbaycan ərazilərinə sürgün olunmuşdular. O cümlədən 1830-31-ci illərdə Varşavada üsyan baş verəndə yenə də üsyan amansızlıqla yatırılıb və Polşalılar Azərbaycan ərazisinə, Gəncəyə, Bakıya, o cümlədən Zaqatalaya sürgün olunmuşdular. Sürgün edilən üsyançı polyakların dislokasiya yeri Zaqatala qalası olub. 1905-ci ildə qalaya üsyançı Potyomkin Tavriçeski, zirehli gəmsinin matrosları sürgün edilənə qədər onlar bu ərazidə qalıb və işləyiblər. 1816-cı ildən etibarən Qafqaz dağları boyunca böyük qalaların tikintisinə başlanılıb. Həmin qalalardan birisi də bu Zaqatala qalasıdır ki, bu qalanın tikintisində də bu əraziyə sürgün olunmuş polyakların böyük rolu olub. Deyilənə görə, buranın tikintisində əsasən hərbiçi polyaklar iştirak edib. Qafqaza gətirilən 10 minə qədər polyakdan 3 minə yaxını Azərbaycan ərazisində məskunlaşıb. Yerli əhali ilə də qısa zamanda qaynayıb, qarışıb özlərinə layiqli yer tutublar. İndi Zaqatalada həmin polyakların nəslindən heç kim qalmasa da, haqlarında bugünə qədər xoş sözlər deyilir. Onlar bizdən mehriban olub, biz də onlarla mədəni xalq idilər. Heç kəsdən iş olmayan, işimiz düşəndə işimizi düzəltə, belə, nə başarırdıqsa qarşılıqlı belə. Onlar bizim toyumuza gəlibdi, biz onların toyuna getmişik. Nigar Davudova, Sədaqət Süleyman, Vüqar Mirzəyev, ATV xəbər.